Işıq doğdu yurda, o vətənə gələndə səs verdi millətinə, söz verdi millətinə. Yaratdı Azərbaycan, hüzur dolu bir məkan. Öpdü ulu bayrağını, öpdü Quran kitabını. Azərbaycan adını, Azərbaycan adına yaydı dünyalara, millətlər sırasında. Qərinələr arasında bu adı əks etdirdi. Qayalara, daşlara, yükləri yaddaşlara, əlin qan yaddaşını unutmadan et zaman, millətlərə göstərdi Azərbaycan hünərin. Çoroğlu cəsarəti, bir nizami hikməti, düşmənlərə sözü ilə böyük zərbələr vurdu. İlim verdi kəndliyə, yetirdi kamilliyə, indi də yaşayır o millərcə ürəklərdə. O ürəklər səninlə döyünür ulu öndən, neçə ürək səninlə öyünür ulu öndən.